Non-stop rejiminde işləyirik deyə hörmətli tamaşaçılar da salamlaşmıram. Bir qonağımızı da sizə təqdim edeyim. Mövzunu bilirsiniz. Mövzu həmişəki mövzudur. Yəni son zamanların ən aktual mövzusu koronavirus pandemiyası və onun Azərbaycanda doğura biləcəyi fəsadlar və bugünkü gün karantin tədbirlərinə cəmaatın necə riayət etməsi və s. bu qəbildən olan məsələləri biz millət vəkili kardiyocərrah Rəşad Mahmudovla müzakirə edəcəyik. Rəşid müəllim, axşamınız xeyir. Eşidirsiniz mi? Hər vaxtınız xeyir olsun. Hə, çox gözəl. Rəşid müəllim, bu xəstəlik... Bəli, mən eşidirəm. Xəstəlik bəllidir də, nə xəstəlik? Yəni, mahiyyəti bəlli olmasa da, fəsadları axıra kimi aydın olmasa da, nə vaxt başlayıb, nə vaxt bitəcəyi aydın olmasa belə, bizim hər halda bir xalq kimi özümüzü qorumağımız üçün nə etmək lazım olduğumuzu dövlət öz tövsiyələrində bizə verir. Siz vəziyyəti necə qiymətləndirərdiniz? Siz Milli Məclisdə qanunverici orqanda orada oturmuşsunuz və yəqin ki, bu məsələləri mütəmadi müzakirə edirsiniz. Həm kuluarlarda, həm elə ümumi iclaslarda. Bugünkü durumu necə qiymətləndirirsiniz siz? Əvvəl, hər vaxtınız xeyir olsun. Əlbəttə ki, dünya çox cavabı hələ bəlli olmayan, proqnozu verilə bilməmək kimi bir dəhşətli bir problemlə üz-üzədir. Və adı qoyulmamış bu fövqəl bəşər problemi ilə mübarizədə əlbəttə ki, hər bir ölkədə artıq öz ümumilli hadisəsini kontrol eləmək məcburiyyətindədir. Çünki hamıya məlumdur ki, hələ dünyada yəqin ki, yaddaş tariximizdə sərhədlərin bu şəkildə bağlandığı bir bütün dünyada bir tarix ən azından xatırlamır heç kəs. Hansısa müharibələr, hansısa regionları, hansısa addımlar atmağa məcbur etmişdir. Amma bugün dünyamız bütün qitələrdə eyni anda, eyni səfərbərlik vəziyyəti var. Bu, bizə işin nə qədər ciddi olduğunu məncə izah etməyə ehtiyac yoxdur başqa bir şey deməyə. Gələk ölkəmizlə əlaqədar olan vəziyyətə, ölkəmizin bugün var olduğu vəziyyət və önümüzdə ehtimal olunan proqnoz üçün dünyanı yenidən qurmağa ehtiyac yoxdur. Avropa nümunələri göz qabağındadır. Əslində, Avropada və Çində olan hadisələr bizə bir çox şeyi öyrətmək, bizə əvvəlcədən proqnoz çıxartmaq üçün imkan yaradır. Mən belə deyim, hadisəyə daha sadə dillə desək bugünkü reallıqda, bugün mən əlbəttə ki, bizim sənətimiz və işimizlə əlaqədar biz xəstəxanalarda təcili vəziyyətlər üçün yenə getmək məcburiyyətindəyik, işləyirik və mən bugün şəhərdə Nazirlər Kabineti yanındakı operativ qərargahın şərtlərinə baxmayaraq, bu qədər insanın şəhərdə olmasını biraz insanlarda bu hadisələrə qarşı vurdum duymazlıq, biraz laqeydlik kimi görürəm və hamıdan üzr istəyirəm bu sözümə görə, amma yəqin ki, biz hadisənin hələ ki dərk etmirik. Biz dərk etmirik ki, bu xəstəlik ola bilər bizim immun sistemimiz güclü olsun, hansısa ailəyə böyük bir zərər gətirməsin bu məsələ, amma bu kütləvilik qazandığı zaman ölkə səhiyyələrinin sistemləri çökür. Yəni, reanimasiya yataqları bir mənalı olaraq bütün bu xəstələrlə dolduqdan sonra o ölkələrdə adi, sadə bir apensit, sadə bir öt kisəsi pristupundan ötürü xəstəxanaya gələn xəstələr bu infeksiyon mənbə daxilində əməliyyat oluna bilinmirlər və hələ ürək damar xəstəlikləri, başqa günlük qarşılaşılabiləcəyimiz xəstəlikləri bir tərəfə qoyuram, aylarca çarəsi olan xəstəliklər müalicə olunmadığına görə insanlarda koronavirusdan əlavə olaraq o xəstəliklərdən ötürü böyük itkilər ola bilər. Ona görə də mən immun sisteminə çox güvənən insanlara belə səslənərək demək istəyirəm ki, bu məsələ sadəcə bir virusun sizin bədəninizə və ağciyərinizə veriləcək bir zədədən getmir söhbət. Sizlər hər biriniz bugün bu pandemiyanın yayılmasının qabağını almaq üçün evdə oturmaqla həm də ümumi bəşər hadisələr kimi ölkəmizin hər bir şəxsi üçün, eləcə də özünüz üçün yarada biləcəyiniz problemlərin qarşısını ala bilərsiniz. Çünki Avropada görsənən hadisələr bizim ölkədə olsa, tibbimiz nə qədər hazırlaşsa belə bundan sonra,
o xəstəxanaların almış olduğu travmadan ötürü aylarca, bəzən illərcə yenidən səhiyyə sistemini bərpa etmək qeyri-mümkün olacaq. Və bugün hələ biz onun dadını, yəni bir apensitdən və yaxud bir öt kisəsi xəstəliyindən və yaxud bugün ürək xəstəliyindən ötürü insanların 95% problemləri həll olunurdu və bu həlli olan hadisələr qarşısında biz çarəsiz qaldığımız zaman əmin olun ki, həkimlik də, səhiyyə də, hökumət də, dövlət də heç bir şey edə bilməyəcək. Bəzən insanlara belə bir düşüncə gəlir ki, mənim bir dənə bayıra çıxmağımla nə olacaq ki? Mən çox sadə bir dənə evdə oturan insanlar uşaqları ilə birlikdədir, bir riyazi hesablama üçün bir sadə düstur verirəm. Fikirləşin ki, siz bir nəfər şahmat taxtasında bilirsiniz ki, 64 dənə xana var. Eləcə də 5-5 nərd taxtaların üzərində də olur. Xahiş edirəm, uşaqlarla bugün oturub, özünüzü birinci xanadakı bir nəfər qəbul edin və ondan sonra hər biriniz bayıra çıxmaqdan iki nəfəri yoluxdurun. İkinci xanaya iki, məsələn, evdə xırda bir nə istifadə oluna bilər? Sadə bir buğda dənəsi ola bilər. Qovurğa, Noruz bayramı vaxtıdır, qovurğa. Üçüncü xanaya, bəli, qovurğa, onları qoyun və xahiş eləyəcəm 64-cü xanada hər xana bir sonrakini iki dəfə artırmaqla hansı rəqəmin çıxmasını hamıdan arzu edirəm ki, hesablasınlar. Həm də vaxtımız var. O rəqəmi gördüyümüz zaman biz hadisənin nə olduğunu başa düşəcəyik. O rəqəmin bizə nələr gətirə biləcəyini başa düşdüyümüz zaman o zaman görəcəyik və o panik hissi ən inkişaf eləmiş səhiyyəsi olan ölkələrdə belə hadisənin bir az da nəzarətdən çıxaraq, işlərin kontroldan çıxaraq böyük tələfatlara səbəb olmasına gətirib çıxara bilər. Onun üçün bu qorxu deyil, bu işin içində olan bir ixtisasçı kimi, bir mütəxəssis kimi, bu işin fərqində olan bir insan kimi deyirəm insanlara ki, bu işlə zarafat etməsinlər. Allahdan ən böyük arzumuz odur ki, dünyada ən qısa müddət içərisində bu problemin həll istiqamətində addımlar atıla bilinsin. Proqnozlarda evdə nə qədər oturacaq, bu nə qədər davam edəcək, bunu həftələr içərisində hadisəyə daha çox agah olduqca həll yolu yəqin ki, tapacaq. Amma hər bir ölkə üçün bugün vacib olan hadisənin kontroldan çıxmayan bir vəziyyəti nəzarətdə saxlaya bilməkdir. Bu nəzarətdən çıxmamaq üçün də hər bir kəsin evdə oturmaqla biz həkimlər əgər xəstəxanada öz fəaliyyətimizdən həyat qurtarırıqsa, evdə qal həştəqinə qatılan hər bir insan bilsin ki, şəxsən evdə oturmaqla onlar hər biri bir həyat qurtarırlar. Onun üçün mən hər kəsi bir daha bu hadisəyə daha ciddi, daha məsuliyyətli davranmağa çağırıram və arzu edirəm ki, həm ölkəmizi, həm xalqımızı, həm də dünyamızı Allah Taala ən qısa müddətdə bu bəladan uzaqlaşdırsın. Dəşə, iki dənə çox obrazdır və mənim üçün yeni olan məsələyə toxundum. Biri o buğda dənəsi məsələsidir, qovurğa məsələsidir ki, onun 64-cü xanada nə qədər olacağını heç bütün ölkənin qovurğasını yığsan da təmin eləmək olmaz. İkincisi də, həqiqətən, mən heç o barədə düşünməmişdim ki, indi infeksiyon yönə çevrilən xəstəxanalar yenidən öz əsas ixtisasına qayıtması üçün də uzun müddət vələ vaxt lazımdır axı. Bax, o itkini düz deyirsiniz. İndi insanlar, xəstəmiz nə qədər az olsa, xəstəxanalarımız nə qədər o xəstələrin öhdəsindən asanlıqla gələ bilsə yeni həcmlər cəlb etmədən. Bir o qədər başqa xəstələrin də müalicə olunmaq imkanı yaranar. Onu çox gözəl vurguladınız. Elə bilirəm ki, verilişimizə qulaq asanlar sizi diqqətlə dinlədi və fərqinə vardılar ki, söhbət nədən gedir. Amma bir məsələ də var, mən onu istəyirəm, siz millət vəkili olduğunuz üçün sizinlə müzakirə edirəm. Azərbaycanda təxminən 1 milyon yarıma yaxın faktiki günamuzd işləyən deyək də, yəni bir gün işə getməsə dolana bilməyən insan var. Milli Məclisdə heç kuluarlarda mı, iclaslarda mı, bunlara bir yardım planlaşdırılırmı, müzakirələrə çıxarılırmı? Məsələn, bizim həyətdə neçə nəfər var ki, onlar məsələn mənə hər gün yaxınlaşırlar, deyirlər ki, mən bərbərəm, mən bugün işlədimsə, 5 nəfərin başını qırxdım, 25 manat apardım evə dolandım. Bax, sabah mən işləmirəmsə, mənim bu 25 manatım yoxdur, ailəmdə də işləyən yoxdur. Dövlət bu istiqamətdə nəsə planlaşdırırmı? Müəyyən bir ümid vermək olarmı? İnsanlar təbii ki, onların canı pullarından əzizdir. Amma ataların bir yaxşı sözlə var. Deyir, ac qılınca təpilər.
Ac adamı sen ne kadar eləsən evdə, acın imanı da kamil olmaz bunu. Dindən deyiblər, qədimlər deyiblər. Ne planlaştırılır, öyle bir şey gözlənilir mi? Ne deyebilirsiniz? Bir kere bir həqiqəti bilin ki, her ne kadar COVID-nə tibbi tərəfdən, səhiyyə tərəfindən bu kadar həyəcanla hazırlıqlar görülür. Bilirsiniz ki, hal-hazırda ehtiyac olan materialların, ehtiyac olan, əlavə ehtiyac olan süni tərəfüz aparatlarının alınması sadəcə maddi hadisələrə dayanmır. Bunların altında hal-hazırda dünyada hər ölkə üçün bu ehtiyac artdığı üçün bunu tapmaq belə çətindir. Bəli. Hökumət ən başda bunların təmin olunması və depolanması, lazım olduğu zaman ortaya çıxarılması ilə əlaqədar çox vacib addımlar görür. Mən hətta indi fürsət olaraq bir ağlıma gəlmişkən sizin sualınıza dönmədən əvvəl bir məqamı da deyim. İnsanları ən çox düşündürən ölkəmiz hələ də maska və spirt məsələsində həll yolu tapmadı. Yenə də gedirik, bir dənə maska bizə verirlər. Bu məsələ ilə əlaqədar da ikinci olaraq mən öz fikirlərimi bildirəcəyəm. Gələk sizin sualınıza. Biləsiniz ki, gələcəkdə düşünülmü deyil. Bu məsələ ilk gündən hökumətin və eləcə də Milli Məclisin bir nömrəli müzakirə mövzusudur. Bugün bilirsiniz ki, qısa günlər içərisində davamlı bir şəkildə bunu görürdük, amma həm koronavirusa qarşı dəstək fondunun yaradılması, həm cənab prezidentin əvvəlcə 1 milyard, indi 2,5 milyarda yaxın haradaysa bu ümumi daxili məhsulun 3,4% ki, qonşu ölkələrlə müqayisədə belə çox ölkələrdən biz qabaqdayıq. Rəqəmlərin ayrılması, bunun sadəcə tibbi tərəfdən deyil, iqtisadi tərəfdən verəcəyi zərərlərə görə 4 dənə fərqli qrupun yaradılması, iqtisadi böhranın qabağının alınması və preventiv tədbirlərin görülməsi. Bunlar içərisində ən vacib hadisələrdən biri də sadəcə böyük, orta və kiçik sahibkarlıq obyektləri deyil, vətəndaş olaraq biraz əvvəl dediyiniz günə muz işləyən insanların problemlərinin həlli istiqamətində əməli işlərlə əlaqədar planlar hazırlanır. Və hamı bir şeyi bilməlidir ki, bu fövqəladə hadisəyə heç bir dünya ölkəsi hazır deyildi. Bəli. Və bunun realizə olunması, bunun ədalətli bir şəkildə bölüşdürülməsi, bunun sisteminin qurulması və bununla birlikdə həm də ölkədə və dünyada olan hadisələrə cavab verə bilmək və dünyada hal-hazırda neftin qiymətinin bu qədər azalmış bir vəziyyətdə bütün bunları nəzarətdə saxlamaq vətəndaşlar da bilməlidir ki, hökumət üçün də sadəcə bizim üçün deyil, heç bir dünya hökuməti üçün də rahat bir məsələ deyil. Amma hamı bunu bilsin ki, Azərbaycan hökuməti, Azərbaycan dövləti eləcə də Milli Məclis qanunverici orqan olaraq bütün gücü ilə bu problemlərin həlli istiqamətində işləri aparır və bu hadisənin proqnozu hələ bilinmədiyinə görə artıq addımlar atılmağa başlayacaq qısa günlər sonrasında. Mən indən dönüb deyim ki, mən yəqin ki, bunu hər kəs hiss edir. Hal-hazırda bilirsiniz, 65 yaş üstü insanların bayra çıxmaqsından əlaqədar məhdudiyyətlər var idi. Sadəcə Astara rayonunda mən millət vəkili olduğum bölgədə artıq 750-yə yaxın ailəyə ən azından hansı ki, bayra çıxmaqdan əlaqədar kimsəsi yoxdur. Onlara sadəcə əmin olun ki, görülən iş bir sosial xidmət işi deyildi. Onlara həm də ən azından bir həftə, 10 gün özlərini yola verə biləcək ərzaq ehtiyacları ilə təmin oldular. Bunlar hökumətin həmin o hadisələrə qarşı adekvat reaksiyalarıdır və hal-hazırda müzakirələr gedir ki, əgər bu 2 ay, 3 ay, 4 ay çəkəcək olarsa, onun hazırlıqları, ölkənin ərzaq təhlükəsizliyinin təmin edilməsi, ərzaq qıtlığının yaranmaması üçün addımların atılması. Bütün bunlar əmin olun ki, hər nə qədər karantin deyib insanlar evlərdə toplansa da, hökumət və dövlət gecə geç saatlara qədər, bəzən səhərlərə qədər yatmadan bu işlərlə əlaqədar addımlar və çıxış yolları üçün proqramlar hazırlayır. Və əminəm ki, bizlər hamımız birlikdə, yəni biraz əvvəl dilə gətirdiniz, bərbərindən tutmuş kəndində o günlük öz hansısa bir inşaatda mı, başqa bir yerdə mi? Bəli. Günlük qazancını saxlayaraq, halal qazancı ilə ailə saxlayan insanından tutmuş, aliminə qədər, dövlət rəhbərinə qədər hər kəs birlikdə ancaq güclü ola bilər. Mən bir daha cənab prezidentin o ən son yeni klinikanın açılışında
biz birlikdə güclüyük kəliməsi və hashtag-ı və bizim üçün deviz olan o sözüyünə qüvvət olaraq deyirəm ki, bizlər bugün elə bir andayıq ki, hamımız dua eləməliyik ki, qarşıdakının işi daha rahat olsun. Əgər mən bir milli məclisdə oturan bir millət vəkili kimi xalqımın, mən deyəndə mən kimi olan hər bir millət vəkilindən gedir söhbət, hökumət üzvündən gedir. Xalqın zərər görməməsi, təhlükənin yaşanmaması üçün həm əməli işlərlə, həm dualarımızla sabahın necə olacağı haqqında xoş düşüncələr və dualar ediriksək, mən düşünürəm ki, hər bir vətəndaş da bugün hökumətinin bu vəziyyətdən daha alınaçıq bir şəkildə çıxması üçün dua etməlidir və buna dəstək verməlidir. Amma mən bir millət vəkili kimi əminəm ki, hökumət, dövlət, başda cənab prezident olmaqla biraz əvvəl sadaladığımız bütün məsələlər sadəcə olacaq deyil, onlarla əlaqədar bütün hazırlıq işləri gedir. Onlar vaxtı da hal-hazırda düşünürəm ki, planlı bir şəkildə bölgə-bölgə həll olunmağa çalışılacaq. Amma tək bir arzum var. Tək bir arzum odur ki, bunların heç birisinə ehtiyac olmadan ən qısa müddətdə bu xəstəliyimiz bizdən uzaqlaşsın, dünyamızdan uzaqlaşsın. Hər kəs yenə də öz bugünə qədər olduğu kimi halal zəhməti ilə öz çörəyini qazana bilsin. Hökumətin və dövlətin üzərində daha az yük olaq, amma hökumətimiz də, dövlətimiz də hər birimizin və eləcə də dövlətimizin gələcək rifahı üçün daha gözlər, daha gözəl, daha dayanıqlı, daha inkişafı aparan addımlar sakit bir şəkildə ata bilsin. Bir də mən aktual olduğuna görə vaxtınızı əgər çox almıramsa, bu maska məsələsinə toxunmaq istəyirəm. Hamının, əlbəttə ki, hamı gözləyir ki, səhər çıxacaq, aptekə girəcək və aptekdə girəcək, deyəcək ki, neçə dənə var, deyəcəklər, bir dənə deyil, istədiyin qədər ala bilərsən. Əlbəttə ki, 20 qəpik, 30 qəpik, 50 qəpik nədirsə olan qiymətlə hər birimiz ailəmizi qorumaq üçün həkimlərin də bizə verdiyi məsləhəti hər saat, 2 saatdan bir maskanı çıxardıb atmaq lazımdır, yenisini taxmaq lazımdır. Ailə üzvlərimizdən 4 nəfərlik bir ailəmiz varsa, günə hər birinə 10 dənə istifadə eləməkdən 40 dənə alaq. Hətta sabah bir süyünü, qıtlıq ola bilər deyə bir həftəliyi fikirləşək, onu 7-yə vuraq, 40-ı vuraq 7-yə, 250 dənə alaq. Və düşünün, sizə bir rəqəm deyirəm, vətəndaş bunu anlaması lazımdır. Bugün bəzən görürəm, sosial mediada deyilir, nəyə görə bizdə istisal yoxudur, bunu eləmədik. Əgər 10 milyon vətəndaşı olan bir ölkə bir gün içində bir dənə maska istifadə eləsə, 10 milyon dənə maska edir. Bu, ölkənin bir illik istifadə olunan maska sayısından çoxdur. Hansı ölkədə belə bir rezerv ola bilər? Heç vaxtı. Mümkün deyil. Hansı ölkə, əgər bunun istehsalı ilə məşğulsa belə, o qədər rəqəmi ola bilər? Ona görə xahiş edirəm, düşüncələr bəzən atlanda konstruktiv, həqiqətən real məntiqi davranmaq lazımdır. Bugün Amerikada, bugün deyil, 10 gün əvvəldə, bunu mediadan da ala bilərlər. Amerikada hələ maskalar mağazalarda, supermarketlərdə belə satılmasına baxmayaraq, hər gün səhər saatında, 2 saat içərisində bir dənədən çox almaq mümkün deyildi. Bu reallığı qəbul eləməliyik. Və ikinci bir şey, indi hadisənin əlbəttə ki, əgər söhbət maska bizi qoruyucu bir şeydirsə, maskanı, bəli, istifadə eləməliyik. Amma mən başqa tibbi bir məsələ ilə əlaqədar hamının diqqətini bir nöqtəyə çəkmək istəyirəm. Virus bugün yoxdur, yəni kainat olandan bugünə qədər insanlıq varkən virus da yanında olub və bundan sonra da bizimlə yaşayacaq. Virus, bugünkü virus kimi hepatit B-lər var idi, S-lər var idi, C-lər var idi, influenzalar var idi, öldürücülər var idi, yavaş öldürənlər var idi, insanlığın güc gəldiyi viruslar var idi. Bu həmişə olub və olacaq bundan sonra da, amma virus xəstəliyində yoluxmanın qarşısını almaq üçün bizim istifadə elədiyimiz maska bizi qorumaq üçün deyil. Bizdən olan xəstəliyin başqalarına keçməsinin qabağını almaq üçündür. Ona görə də vətəndaşlara deyirəm ki, onsuz da ona görə dünya dönür deyir ki, evdə qal. Evdə qal ki, sən maska ilə küçədə deyil, evindən bayra çıxartma, əlindən də yayıla bilər, toxunmaqla da yayıla bilər. Ona görə biz evdə qalaraq hökumətin əsas maskanın istifadə olunması lazım olan yerlərdə maskasını lazım olanda istifadə eləməsi üçün imkan yaratmalıyıq. Biz sadəcə bir mağazaya girdiyimiz zaman sosial
ortama girdiğimiz zaman elimizdeki maskanı, dənə olan maskanı istifadə eləməliyik ki, özümüzü qorumaq üçün deyil. Birdən xəbərimiz olmadan bizdə qripal bir hadisə varsa, həmin sosial ortamda biz başqalarına yoluxdurmayaq deyə. Ona görə mən hamını var olan dünyamızın var olan problemində, eləcə də ölkəmizin hal-hazırda gözənilməz vəziyyətdə yaxlandığı vəziyyətdə sadəcə qorxaraq, sadəcə istəyərək deyil, mən təklif edirəm ki, hamımız hadisələri qorxunu dərk etməyə, istəməyi isə hökumətə, dövlətə və qarşı tərəfə olan məsuliyyət hissini dərk edərək, onu məntiqli bir şəkildə istifadə edərək istifadəyə çağırıram. Çağırışlarım ola bilər, biraz sərt görünmüş ola bilər. Yəni, bir həkim kimi, millət vəkili kimi üzərimə düşən məsuliyyətin fərqindəyim. Amma əmin olun ki, hal-hazırda ən azından bildiyim bu bilgilər daxilində bir vətəndaş kimi danışıram. Və vətəndaş kimi dönüb deyirəm ki, hal-hazırda görüləcək ən effektiv yol nə maskanın çox istifadə olunmasıdır, nə başqa bir şeydir. Evdə oturmaqdır və Nazirlər Kabinetinin bizə tapşırmış olduğu, operativ qərargahın vermiş olduğu tövsiyələrə qeyri-şəssiz bir şəkildə əməl etməkdən keçir. Təşəkkür edirəm. Təşəkkür, doktor. Çox gözəl sonluq verdiniz çıxışınıza və insanlar ilə bilirəm ki, verişimizə baxan tamaşıçılar sizi minnətdarlıq hissi ilə dinlədilər. Əvvəla bir ümid verdiniz ki, insanların problemləri həmişə dövlətin nəzər diqqətinin düz mərkəzindədir. Və həqiqətən bizim burada bir olması üçün, bir olmağımız üçün dövlət həm də vətəndaşın qayğısını çəkməlidir və həm də vətəndaşın qayğısını çəkir. Həm də Azərbaycanın gələcəyinin qayğısını çəkir. Mən üzümü, bir də sizə təşəkkür edirəm və üzümü tamaşıçılara tutub deyirəm ki, yadınızdadır, mən elə bugün mənə yaxınlaşıb o güzərandan şikayət eləyən dostlarıma deyirəm. Yadınızdadır, gedirdiniz səhər-səhər işə, axşam 5-10 manat halal pul qazanıb evinizə gəlirdiniz və o günlərin xoşbəxtliyini sən demə dərk eləmirmişik biz. İndi bir bəladır bizim kül halında. 50-liklə gələn bəla, ataların sözü var deyir, toy bayram olar. 50-liklə gəlib, biz heç nəyə baxmayaraq bu dəqiqə özümüzü dövlətimizə etibar eləmişik. Özümüzü dövlətimizə etibar eləmiş haldayıq. Dövlətin də imkanları nəhayətsiz deyil. Heç kəs yeryüzündə hələ bu hadisələrin nə ilə bitəcəyini dəqiq bilən bir kimsə də yoxdur. Biz işimizi ehtiyatlı tutmalıyıq və hər məsələdə ən azından vətəndaşın boynuna düşən nədir? Dövlətin onun qarşısına qoyduğu öhdəlikləri yerinə yetirmək. Dövlətin lazım bildiyi şeyləri eləmək. Çünki belə krizis vəziyyətlərdə, belə böhran vəziyyətlərində hər kəs ürəyindən keçəni eləsə baş pozuqluq olar. Oldu. Təşəkkür edirəm. Sizə təşəkkür edirəm, doktor. Çox şad oldum. Və hörmətli tamaşaçılar, bu məzmunda söhbətlərimiz hələ davam eləyəcək. Görünür, buna hələ bir xeyli müddət ehtiyac olacaq. Sağ olun, sağlıqla qalın.